İstanbul'da dünyanın en büyük turizm sergilerinden biri olan Şərqi Aralıq Dənizi Beynəlxalq Turizm ve Səyahət sergisindeyiz. Belə bir sergide iştirak ölkəmizin turizm potensialının tanınması ve turizm sahesinde görülen işlere büyük bir dəstəkdir. Qeyd edim ki, Azərbaycanın təmsil olunduğu stenddə yeni turizm destinasiyası olarak təqdim olunan Qarabağa xüsusi maraq müşahidə olunur. Sadece 25-ci olan beynəlxalq sərgidə Dövlət Turizm Agentliyinin ve Azərbaycan Turizm Bürosunun nümayəndələri milli stendimizi təqdim etdi. Pavilyonda eyni zamanda 5 yerli turizm şirkəti, 1 mehmanxana qrupu ve Azərbaycan Hava Yolları yer alıb. Milli stendimizi ilk ziyaret edenlerden biri kardeş ölkənin Mədəniyyət ve Turizm Naziri oldu. Azərbaycanda özellikle Bakı'da çok güzel gelişmeler var. Evet. Ama o farkındalık tam oluşmadı Türkiye'de. Şimdi bence siz biraz daha bu turizm potansiyeli olan noktaları tanıtabilirseniz Türkiye'de çok daha iyi trafik alırsınız. Sərgidə Azərbaycan işğaldan azad olunan ərazilərin turizm potensialı, Zəngəzur dəhlizi və bu dəhlizin imkanları da təbliğ edilir. Türkiye en vacib bazarlarımızdandır. 2021-ci ildə Türkiye'den 200 min gəliş oldu. Bu, bütün gəlişlerin 25% idi. Bu bazarın vacibliyi gözə çarpır və biz düşünməliyik ki, onu necə genişləndirə bilərik. Burada büro açmaq istəyirik. Əlaqələrin gücləndirilməsi, yeni uçuşların açılması, gələcəkdə Zəngəzur dəhlizində quru yolların açılması turist səfərlərinin artmasına gətirəcək. Bizim Türkiye ile bağlı daha geniş planlarımız var. Biz burada artık resmi görüşler keçirmişik. Sergiden önce de sergi zamanında keçirdeceğiz. Çünkü biz istəyirik hem Türkiye'nin iri şehirlerinde tedbirlerde iştirak edeyim ve marketing demeli işlerini yaparak hem de diğer regionlarında. O cümleden bizim planlarımız var ki daha intensif info turlar, medya turlar təşkil edeyim. Sərgi ziyaretçileri Azerbaycan'a xüsusilə işğaldan azad olunan ərazilərimizə səfər etməkdə maraqlıdırlar. Türkiye'de en çok tanınan yer Naftalan'dır. Çok güzel şeyler duyuyorum. İnşallah ben de en kısa zamanda ziyaret etmek istiyorum. Hayırlısıyla inşallah. Azerbaycan'da Karabağ inşallah Ermeni işgalinden azad oldu. İnşallah tezlikle biz de oraya gelerek turizmde inkişaf ediyor. Daha da güzel günleri orada geçiririk inşallah. Karabağ yıllardan beridir işgal altındaydı. Elhamdülillah azatlığını elde etti. Elhamdülillah aslına kavuştu. Biz merak ediyoruz Karabağ'ı. İnşallah en kısa sürede Rabbim nasip etsin gidip görmeyi. Türkiye'de biz Türkler olarak Karabağ'ı çok duyuyoruz. Çok şeylerini seyrettik normalde dizilerini vesairesini ama biz görüp oraya gitmek istiyoruz. Dolayısıyla da daha çok informasyon nereden alabiliriz, nasıl gideriz bunu bilmek istiyoruz. İleride turizm için de Karabağ'da potansiyel olduğunu tahmin ediyorum. Çünkü ben de gitmek istiyorum. 53 ölkədən 200-dən artıq stendin olduğu sərgi fevralın 12-sinə dək davam edəcək. Nemət Əşbərli, Ünsal Veracan, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul, AzTV Xəbər. Türk Dövlətləri Təşkilatının Ağsaqqallar Şurasının 13-cü iclası Qırğızıstanda keçiriləcək. Bu barədə İstanbulda Şuranın 12-ci toplantısında qərar verilib. Təşkilatın baş katibi Bağdad Amrey və əməkdaşlıq tədbirləri həmçinin dövlət başçılarının 8-ci zirvə görüşündə qəbul edilən qərarların icrası barədə məlumat verib. Ağsaqqallar Şurasının sədri Binəli Yıldırım isə Türk Dövlətləri Təşkilatının böyüdüyünü və gücləndiyini, bölgədə və dünyada məsuliyyətinin artdığını bildirib.